Salam, hər vaxtınız xeyir. Bizim xəbəri izləyirsiniz. Əvvəlcə anonslara nəzər salaq. Şəki sakini toyda zəhərləndi. Pis dedik. Bəs düzgündür? Yox, səhvdir. Niyə görə eləyirsiniz? Nə bilim, də eləmərik, axırıncı dəfə olsun. Avtobuslar niyə dayanacaqlardan kənarda saxlayır? Yol hərəkəti qaydalarının bu cür kobud pozulmasında əsas günahkarlar kimlərdir? Onlara qarşı hansı ciddi tədbirlər görüləcək? Ölkəmizi tanımaq üçün yola çıxan məktəblilərin Qəbələ təəssüratı. Açıq qapı günlərində ədliyyə idarələrinin qaplarını kimlər açdı? Ədliyyə orqanlarının 100 illik yubileyləri ilə bağlı daha nələr nəzərdə tutulur? Müsahibimiz fəaliyyətləri haqqında danışıb. Zərər vericilərə qarşı bioloji mübarizə üsulları qaxlı fermerlərlə birgə müzakirə edildi. Riayət edilməli ciddi məqamlar açıqlandı. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı. Şəkidə toyda qidadan zəhərlənmə hadisəsi baş verib. Noyabrın 19-undan 20-sinə keçən gecə rayonun Öyrət kənd sakini 57 yaşlı Gülxanım Ziyəddin qızı İsmayılova zəhərlənmə əlamətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına daxil olub. Xəstəxanadan bildirilib ki, müayinə zamanı Gülxanım İsmayılovanın noyabrın 19-u axşam saatlarında iştirak etdiyi toy məclisində qidadan zəhərləndiyi məlum olub. Ona lazımi tibbi yardım göstərildikdən sonra vəziyyəti qənaətbəxş olduğundan ambulator müalicə almaq şərti ilə evə buraxılıb. Şəkidə usta təmir zamanı hündürlükdən yıxılaraq ölüb. Hadisə Şəki şəhərinin Məhəmməd Əmin Rəsulzadə küçəsi ev 63 ünvanında baş verib. Həmin ünvanda hündürlükdə təmir işləri aparan rayonun İncə Zunud kənd sakini 52 yaşlı Kərəm Beydi oğlu Qarayev ehtiyatsızlıqdan yıxılıb. Ağır bədən xəsarətləri alan Kərəm Qarayev travmatik şok vəziyyətində Şəki rayon mərkəzi xəstəxanasına aparılıb. Xəstəxanadan bildirilib ki, Kərəm Qarayev xəstəxanaya daxil olduqdan bir neçə dəqiqə sonra aldığı xəsarətlərdən ölüb. Faktla bağlı araşdırma aparılır. Davam edirik. Avtobus dayanacaqlarından danışacağıq. Adından da göründüyü kimi avtobusların dayanma ünvanlarından, əslində dayanmalı olduqları yerlərdən. Amma vəziyyət necədir? Avtobuslar dayanmamaları olduqları yerdə daha çox saxlayırlar. Dəfələrlə bu problemin həllinə cəhdlər olub, amma nə fayda? Əhalinin avtobuslara rahat minib düşmələri üçün yollarda ayrıca zolaqların yaradılmasına, dayanacaqların sayının çoxaldılmasına, dayanacaqdan kənar avtobus saxlayan sürücülərin cərimələnməsinə baxmayaraq yenə də belə hallar müşahidə olunur. Burada maraqlı məqam ondan ibarətdir ki, sərnişinlər sürücüləri, sürücülər də sərnişinləri günahlandırırlar. Ancaq heç kim təhlükənin fərqində deyil. Bəs təhlükə yaşanarsa, onda məsuliyyəti kim daşıyır? Sujetdən biləcəksiniz. Bəzi avtobus sürücüləri demək olar ki, dayanacaqdan başqa hər yerdə saxlayırlar. Belə məsuliyyətsiz sürücülərin kobud qayda pozuntusuna görə yolda uzun növbəli tıxaclar yaranır. Bir neçə metr irəlidə dayanacaq olmasına baxmayaraq avtobus sürücüləri sərnişin düşürüb mindirirlər. Bu isə avtomobillərin intensiv hərəkət etdiyi yolda təhlükəli vəziyyət yaradır. Bununla da digər hərəkət iştirakçıları kimi avtobusdan düşən və ya minən piyadaların təhlükəsizliyi sual altında qalır. Çünki avtobusdan düşən kimi sərnişinlər dərhal yolu keçməyə cəhd edirlər. Dayanacaqdan kənarda avtobusun saxlanmasını siz istədiniz, yoxsa özü saxladı? Yox, biz istədik. Bəs düzgündür? Yox, səhvdir. Bəs niyə görə eləyirsiniz? Nə bilim, də eləmərik, axırıncı dəfə olsun. Hə, burada saxlayır, hə. Amma dayanacaq yox. Yox, saxlayırlar. Bir çox sərnişinlər elə hesab edirlər ki, ictimai nəqliyyatdan istifadə edərkən şəxsi avtomobil kimi istənilən yerdə avtobusu da saxlada bilərlər. Burada dayanacaq var. Bilmirəm valla. Yoxdur da. Yoxdur. Bəs burada niyə gözləyirsiniz? Niyə dayanacağa getmirsiniz? Bilmədim, çıxım elə dayandım da. Yaxın məsafə olarsa, dözmək olamaz, 20 metrədən, 30 metrədən piyada gəlmək olar. Hansısa bir vətəndaşa, kilsə hərəkət edən maşına, təbii ki, bunların hamısının ziyanı ola bilər. Ona görə də bu astanovkaları havaya təyin eləmiyiblər ki. İndi yaşlıdır da yaşlı, məsələn, cümlətən astanovkadan xəstəxanaya gəlib çıxsın, çıxamır axı.
Əlində kastellə, çomaqla da təcərrüb çıxsın. Ona görə də sağlam olur. Bəli, məcburluqdur da. Baxaraq evdə də bizim qocalarımız var da. Burada var dayanacaqdan kənarda niyə saxlamısınız? Vallah, saxlayır da hamı. Hamı saxlayır deyə siz də saxlamalısınız. Məcburam da, qardaş. Yox, bu axı sərnişinin həyatını təhlükəyə atırsınız siz. Ha vallah başdan qanun olsaq saxlamayın. Hər halda heç cərimə yazmırlar ona görə sizə. Bir dəfə yazdıqlar. Yenə də eləyirsiniz. Yol hərəkətində təhlükəsizliyin təmin olunması üçün dövlət yol polisi belə sürücülərə qarşı cərimələrin yazıldığını və maarifləndirmə işlərinin aparıldığını deyir. Dayanacaqdan kənarda saxlayaraq sərnişinləri mindirərkən və ya düşürərkən sərnişinlərin həyat və sağlamlığı üçün təhlükə yaranır. Ona görə də bu qaydalara sürücülər tərəfindən ciddi əməl olunmalıdır. Dayanacaqdan kənar yerlərdə saxlayaraq sərnişin mindirilməsi və ya düşürülməsinə görə Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 346.3-cü maddəsinə əsasən 100 manat məbləğində cərimə nəzərdə tutulur. 6 saylı Şəki Regional Nəqliyyat Məhdud Məsuliyyətli Cəmiyyətindən isə bildirildi ki, dayanacaqdan kənarda saxlayan avtobuslar müəyyən edilərsə, sahibkarlar ya da məxsus olduğu daşıyıcı şirkətlər haqqında lazımi tədbirlər görülür. Dayanacaqların sayının artırılması istiqamətində də iş aparılır. Gülgəz Mustafayeva, İlqar Yaşaroğlu, Rüstəm Əlibəyev, Şəki. Ölkəmizi tanıyaq devizi altında təşkil edilən maarifləndirici tur aksiya çərçivəsində Ağdaş, Füzuli, Göygöl, Siyəzən, Tovuz məktəblərindən ibarət 5 qrupun üzvləri Qəbələ rayonuna gəliblər. Şagirdləri Qəbələ şəhərində rayon icra hakimiyyətinin və təhsil şöbəsinin nümayəndələri qarşılayıb. Məktəblilər Qəbələnin tarixi abidələri, turizm obyektləri, mənzərəli güşələri, adət-ənənələri, eləcə də son illər inşa edilən istehsal müəssisələri və sosial obyektləri ilə tanış olublar. Heydər Əliyev mərkəzini ziyarət edən məktəblilər burada Ulu Öndər Heydər Əliyevin həyatını və siyasi fəaliyyətini əks etdirən fotoşəkillər və sənədlərlə tanış olublar. Sonra məktəblilər qış-yay turizm istirahət kompleksi Heydər Əliyev adına Konqres mərkəzini gəziblər. Eləcə də Nic qəsəbəsi və Çuxur Qəbələdə qədim Qəbələnin tarixi ilə yaxından tanış olublar. Məktəblilər səfər zamanı qədim və müasir Qəbələ şəhərini heyranlıqla seyr etdiklərini bildiriblər. Mənim üçün çox sevindirici haldır ki, bu tur aksiyasında iştirak edirəm. Bugün mən Azərbaycanın qədim şəhərləri olan Qəbələ, Şəki, Zaqatala bölgələrinin tarixi ilə tanış oldum. İndi isə konfrans salonuna keçib, oradan isə Tufanlığa gedəcəyik. Mən bu kompleks haqqında çox işitmiş, çox görmüşdüm. Lakin bugün burada gəlib onu əyani şəkildə görmək, tanış olmaq və onu yaxından tanımaq mənim üçün çox qürurludur. Bizim tariximiz və bugünkü dinamik inkişafımızı gördükdə çox sevinirəm. Artıq 2 gündür ki, cənab prezidentimizin bizə təşkil etdiyi bu aksiyada iştirak edirəm. Həm dünən, həm də bugün biz Qəbələ rayonunu, Qəbələ şəhərini gəzdik. Bugün Qəbələ şəhərində biz əvvəlcə Gilan şəhərciyinə getdik, sonra orada istehsalla tanış olduq. Sonra Heydər Əliyev mərkəzinə getdik. Orada bizi eksponatlarla tanış elədilər. Eyni zamanda biz vaxtımızı səmərəli keçirmək üçün bugün Tufandağ kompleksinə gəldik və bizi kanata mindirdilər. Azərbaycan Ədliyyəsinin 100 illik yubileyi münasibəti ilə Şəki Regional Ədliyyə İdarəsində keçirilən açıq qapı günləri ilə bağlı məlumat təqdim etmişdik. Bugün isə həmin imkandan yararlanaraq ədliyyə orqanlarının işi, o cümlədən Şəki Regional Ədliyyə İdarəsinin fəaliyyəti barədə ətraflı məlumat əldə etmək istəyənləri təqdim edirik. Şəkidə fəaliyyət göstərən gənclər və idman idarəsinin rəisi, qeyri-hökumət təşkilatları və bir neçə gənc təşkilatının nümayəndələri Regional Ədliyyə İdarəsinin qonağı olub. Qonaqları idarənin rəhbərləri qarşılayıb. İlk öncə onlara ədliyyə orqanlarının işi, ədliyyənin tarixi, aparılan islahatlar, görülən işlər, elektron müraciətlər haqqında ətraflı məlumat verilib. Həmçinin bildirilib ki, artıq ədliyyə orqanlarına müraciət edən şəxslər birbaşa Bakıda yerləşən Nazirliyin əməkdaşları ilə kamera vasitəsilə əlaqə saxlaya və öz problemlərini məsul şəxsə çatdıra bilərlər. Bunu əyani şəkildə qonaqlara göstərmək üçün video görüntü vasitəsilə Nazirliyin əməkdaşı ilə əlaqə saxlanılıb. Daha sonra qonaqlar ədliyyə idarəsinin binasını gəziblər və iş prosesi ilə yaxından tanış olublar. Qeyd edək ki, insanların ədliyyə və məhkəmə orqanlarının fəaliyyəti ilə ətraflı tanış olmalarına və onlara maraqlandıran məsələlər üzrə əhatəli məlumatlar əldə edə bilmələrinə şərait yaratmaq məqsədi ilə keçirilən açıq qapı günləri noyabrın 19-21 tarixlərini əhatə edir.
Noyabrın 22-si Azərbaycan Ədliyyə Sisteminin yaranmasından 100 il ötür. Bizim xəbərin bugünkü müsahibi Şəki Regional Ədliyyə İdarəsinin rəisi Rəhman Məmmədov da Azərbaycan Ədliyyəsinin keçdiyi 100 illik yol bu sahədə aparılan islahatlardan danışıb. Müsahibimiz həmçinin ədliyyə orqanlarının fəaliyyət prinsipləri, 100 illik yubiley münasibəti ilə keçirilən tədbirlər açıq qapı günlərinin əhəmiyyətindən də bəhs edib. Xatırlatmaq istəyirəm ki, Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə 2018-ci il Azərbaycan Respublikasında Xalq Cümhuriyyəti ilə elan edilmişdir. Xalq Cümhuriyyətimizin, xalqımızın müstəqillik, dövlətçilik tarixindəki böyük əhəmiyyətini yüksək qiymətləndirən ümummilli liderimiz Heydər Əliyev, müasir Azərbaycan Respublikasının, Azərbaycan Xalq Cümhuriyyətinin siyasi, mənəvi, varis olması prinsipini daim əsas götürmüş və öz qərarları ilə bu varisliyi daha da möhkəmləndirmişdir. Məhz buna görə də bu il xalqımız Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyini təntənə ilə qeyd etməklə yanaşı, həmçinin bu təqvim ili digər 100 illik yubileylərlə də əlamətdardır. Belə ki, ulu öndərimiz tərəfindən bir sıra tarixi hadisələr, o cümlədən silahlı qüvvələrimizin yaranması, daxili işlər orqanlarının, prokurorluğun, ədli orqanlarının yaranması, bu sahənin əməkdaşlarının peşə bayramları təsir edilərkən, məhz həmin varislik prinsipi əsas götürülmüşdür. Buna görə də Xalq Cümhuriyyətimizin 100 illiyi ilə yanaşı, eyni zamanda xalqımız bu il öz silahlı qüvvələrinin yaranmasının, daxili işlər orqanlarının yaranmasının, prokurorluğun yaranmasının 100-cü il dönümlərini təntənəli şəkildə qeyd etdi. İndi isə qarşıdan Azərbaycan Ədliyyəsinin 100 illik yubileyi yaxınlaşır. Noyabr ayının 22-sində Azərbaycan Ədliyyəsinin 100 yaşı tamam olur. 22 noyabr Azərbaycan Ədliyyəsi üçün çox əlamətdar bir gündür. Ulu öndərimiz Heydər Əliyevin 11 noyabr 2001-ci il tarixli sərəncamı ilə hər il noyabr ayının 22-si Azərbaycan Ədli İşlərinin Peşə Bayramı günü kimi təsis edilmişdir. Bu tarix də təsadüfən seçilməmişdir. Belə ki, hələ 1918-ci il noyabr ayının 22-sində Azərbaycan Xalq Cümhuriyyətinin Nazirlər Şurası Ədliyyə Nazirliyinin əsasnaməsini təsdiq etmişdir. Bu baxımdan bu tarix bizlər üçün əlamətdar bir hadisədir. Ədliyyəmizin 100 illik tarixi inkişaf yoluna nəzər saldıqda, təbii olaraq həmin dövrü bir neçə tarixi dövrlərə ayıra bilirik. Birinci dövr Azərbaycan Xalq Cümhuriyyətinin mövcud olduğu 23 aylıq bir dövrü əhatə edir. Bu dövrü Azərbaycan Ədliyyəsinin quruculuğu dövrü də adlandıra bilirik. Həmin dövr ümumilikdə dövlətçilik tariximizin olduğu kimi ədliyyə tariximizin də şərəfli dövrlərindən biridir. Demokratik quruluşlu, demokratik mahiyyətli bir dövlət olan Azərbaycan Xalq Cümhuriyyətində ədliyyə sahəsinə çox böyük önəm verilmiş. Elə Cümhuriyyətin elan olunduğu gün, yəni 28 may 1918-ci il tarixdə Ədliyyə Nazirliyi təsis edilmişdir. Bakının ən möhtəşəm tarixi abidələrindən biri, binalarından biri Ədliyyə Naziri üçün ayrılmış dövrünün görkəmli şəxsiyyəti, istedadlı hüquqşünas, ən başçası isə milli təəssübkeş və vətənpərvər Xəlil bəy Xasım Əhmədov ilk Ədliyyə Naziri təyin edilmişdir. Həmin 23 aylıq dövrdə, Azərbaycan Xalq Cümhuriyyətinin fəaliyyəti dövründə ədliyyə və məhkəmə orqanlarının təşkili, sahəsində çox böyük işlər görülmüşdür. Həmin işlər məhz o dövrki şəraitdə, o dövrki çətinlik bir dövrdə əlbəttə böyük fədakarlıq hesab oluna bilər. Azərbaycanda Sovet hakimiyyətinin elan olunması ilə çox təəssüf ki, həm milli dövlətçilik quruculuğu istiqamətində, həm də ədli quruculuğu istiqamətində işlər yarımçıq qalmış və ədliyyəmizin tarixində mahiyyətcə yeni bir dövr başlanmışdır. Bu dövrdə Sovet rejiminin siyasi mahiyyətindən, totalitar mahiyyətindən irəli gəlir. Məhz bu mahiyyətə uyğun ədliyyəmizə də münasibət bir mənalı olmamış. Sovet hakimiyyəti elan olunduqdan bir
kısa müddət sonra Ədliyyə Nazirliyi ləğv edilmiş, onun əsasında Ədliyyə Xalq Komissarlığı yaradılmışdır. Ədliyyə sahəsindən repressiya aləti kimi istifadə olmağa cəhd olunaraq, cəh Ədliyyə Komissarlığına həddən artıq şişirdilmiş geniş səlahiyyətlər verilmiş, cəh onun səlahiyyətləri həddən artıq məhdudlaşdırılmış, cəh da bir qurum olaraq tamamilə ləğv edilmiş və səlahiyyətləri ayrı-ayrı dövlət orqanları arasında bölüşdürülmüşdür. 60-cı illərin sonlarına qədər Xalq Ədliyyə Komissarlığı iki dəfə tamamilə ləğv edilmişdir. Və ədliyyə sahəsinə olan bu cür münasibət bizə əsas verir ki, qeyd edək ki, məhz bu dövrdə ədliyyəmiz sözün əsl mənasını bir repressiyaya uğramışdır. Ədliyyə sahəsinə olan belə bir münasibət onun təşkilatlanmasına, inkişafına çox ciddi zərbə vurmuşdur. Ümummilli liderimiz Heydər Əliyevin 1969-cu ildə Azərbaycanda siyasi hakimiyyətə gəlməsi ilə ədliyyəmizin tarixinin sovet dövrünün mahiyyətcə yeni bir mərhələsi başlanmışdır. Təxminən bir il sonra ölkəmizdə Ədliyyə Nazirliyi bərpa edilmişdir. Bu, ədliyyəmizin tarixində çox əlamətdar vacib bir məqamdır. Belə ki, həmin vaxtdan Ədliyyə Nazirliyi təşkilatı baxımından bir sabitliyi əldə etmişdir ki, bu da onun gələcək inkişaf üçün vacib bir şərt idi. Ədliyyəmizin həyatında mahiyyətcə bir yeni dövr 1993-cü ildə Azərbaycan dövlət müstəqilliyini əldə etməsi və ümummilli liderimizin yenidən siyasi hakimiyyətə qayıtması ilə başlayır. Bu dövr ümumiyyətlə ədliyyə sistemimizin sürətli inkişafı, ədliyyə orqanlarının fəaliyyətinin genişlənməsi, məhkəmə sisteminin inkişafı, ədliyyə orqanlarının təşkilatı baxımından strukturunun müasirləşdirilməsi ilə xarakteriz olunur. Həm hüquqi dövlət quruculuğu, vətəndaş cəmiyyətinin bərqara edilməsi istiqamətində, o cümlədən də məhkəmə hüquq və ədliyyə sahəsində həyata keçirilən mütərəqqi islahatlar nəticəsində həmin dövrdə ədliyyə sahəsində inkişaf etmiş və demokratik dövlətlər üçün zəruri olan öz missiyalarını əldə edə bilmişdir. Nəticədə Ədliyyə Nazirliyimiz inkişaf edərək Azərbaycanın dövlətçilik sistemində, dövlət idarəçilik sistemində öz layiqli yerini tutmuşdur. 2003-2018-ci illərdə dövlət başçımız tərəfindən ədliyyə və məhkəmə sisteminin müasirləşdirilməsi ilə bağlı çox mühüm qərarlar qəbul olundu. 2006-cı ildə Ədliyyə Nazirinin yeni əsasnaməsi təsdiq edilərək Nazirliyə hüquq mühafizə orqanı statusu verildi. Həmçinin ədliyyə qulluğu çeşmə haqqında qanun qəbul olundu. Ədliyyənin inkişafı ilə bağlı ayrıca dövlət proqramının qəbulu xüsusi əhəmiyyət kəsb edir. Ölkəmizdə həm ədliyyə, həm məhkəmə sisteminin müasirləşdirilməsi istiqamətində həyata keçirilmiş işlərə biz regionumuzun timsalında qısa bir nəzər salmaqla kifayət qədər təsəvvür yarada bilirik. Əgər əvvəllər hər bir rayonda yalnız Ədliyyə Nazirliyinin yerli qurumları fəaliyyət göstərirdisə, yəni vətəndaşlıq vəziyyəti, dövlət qeydiyyatı şöbələri, notariat kontorları və məhkəmə qərarlarının icrası qurumları. Dövlət başçımızın 2006-cı ildə ədliyyə orqanlarının inkişafı haqqında ki fərmanı ilə Ədliyyə Nazirliyinin regional şöbələrinin yaradılması qərarı alındı və həmin fərmana uyğun olaraq Ədliyyə Nazirliyi tərəfindən ölkü üzrə 10 regional ədliyyə şöbələri təşkil edildi ki, bunlardan da biri Şəki regional ədliyyə şöbəsidir. Məhz bu şöbələrin fəaliyyətə başlaması nəticəsində yerlərdə ədli işi daha da canlandırıldı, ədli orqanlarının fəaliyyətinə nəzarət daha səmrəli şəkildə həyata keçirilməyə başlanıldı. Artıq bölgə sakinləri, vətəndaşlarımız yerli ədli orqanlarının fəaliyyəti ilə bağlı, ümumiyyətlə ədli fəaliyyəti ilə bağlı hər hansı bir şikayətləri, təklifləri olarsa, region üzrə yeni bir müraciət etmə ünvanı əldə edə bildilər.
Bugün vətəndaşlarımızın ədliyyə fəaliyyəti ilə bağlı hər hansı bir məsələ üzrə artıq Bakı şəhərinə, Ədliyyə Nazirliyinə qəbul üçün getmələrinə getmək məcburiyyətində deyirlər. Belə ki, bütün regional ədli idarələrində, o cümlədən Şəki regional ədli idarəsində quraşdırılmış müasir texniki vasitələrdən istifadə edilərək vaxtaşırı vətəndaşların Ədliyyə Nazirliyinin rəhbər şəxslərinin, həmçinin baş idarə və idarə rəislərinin mütəmadi keçirilən virtual qəbulları vasitəsilə vətəndaşlar öz müraciətlərini məhz regional idarələrdə olmaqla edə bilirlər. Eyni zamanda yerlərdə Ədliyyə Nazirinin yerli qurumları demək olar ki, tamamilə yenidən təşkil edilmişdir. Onların fəaliyyət dairəsi genişləndirilmiş, iş şəraiti əsaslı şəkildə yaxşılaşdırılaraq ən müasir iş şəraiti ilə təmin edilmişlər. Dövlət başçımızın fərmanına uyğun olaraq vətəndaş vəziyyəti haqlarının dövlət qeydiyyatı şöbələrinin bazasında qeydiyyat şöbələri yaradılmış. Həmin şöbələr vətəndaş vəziyyəti haqlarının dövlət qeydiyyatı ilə yanaşı artıq qeyri-kommersiya hüquqi şəxslərin dövlət qeydiyyatını aparmaq səlahiyyətinə malikdirlər. Notariat işi təkmilləşdirilmiş, elektron notariat sistemi tətbiq olunur. Eyni zamanda notariat fəaliyyətində xüsusi notarius institutuna geniş yer verilir. Qeyd etmək istəyirəm ki, hal-hazırda regionumuzun 6 rayonunun 5-ində artıq dövlət notariuslarını xüsusi notariuslar əvəz etmişdir. Penitensiar sistemdə həyata keçirilən köklü islahatların regionumuz üzrə ən bariz nəticələrindən biri ondan ibarət ki, regionumuzda yeni penitensiar müəssisə inşa edilmişdir. Regionlarda bu cür müəssisələrin beynəlxalq tələblərə cavab verən layihələr əsasında inşa edilməsi həmin müəssisələrdə cəza çəkən məhkumlar üçün, eyni zamanda həbs olunmuş şəxslər üçün yeni bir yüksək tələblərə cavab verən cəza çəkmə şəraiti yaratmışdır. Həmçində bu müəssisələrin təşkili ilə məhkum olunan şəxslər öz regionlarında, təbii iqlim şəraitinə uyğun regionlarda cəzalarını çəkməyə imkan verir. Digər tərəfdən həmin məhkum olunan şəxslərin, eyni zamanda barəsində həbs qəti imkan tədbiri seçilmiş şəxslərin ailə üzvləri qanunvericiliklə onlara verilmiş görüş hüququndan istifadə edərkən, bu zaman artıq uzun məsafə qət etmək, əlavə maddi məişət xarakterli çətinliklərlə üzləşmək hallarından da artıq xilas olmuşlar. Həmçində qeyd etmək istəyirəm ki, belə müəssisələrin təşkili regionda bizim gənclərimizin məşğulluq məsələsinə də çox müsbət təsir göstərmişdir. Şəki penitensiar müəssisəsinin fəaliyyətə başlaması ilə regionumuzun təşkil edən rayonlardan artıq 400-dən çox gənc burada penitensiar qulluğa qəbul olunaraq həmin müəssisədə daimi işlə təmin olunmuşlar. Həmçinin ibtidai araşdırmanın və ədalət mühakiməsinin səmərəliliyinə yardımcı olmaq məqsədi ilə Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzinin regional bölmələri, o cümlədən də Şəki regional bölməsi təşkil olunmuşdur və bu bölmənin fəaliyyəti artıq bu istiqamətdə öz səmərəli nəticələrini göstərməkdədir. Əvvəllər Şəkidə iki hakimdən ibarət olan bir rayon məhkəməsi fəaliyyət göstərdiyi halda artıq Şəkidə üçü birinci instansiya, biri isə apellyasiya instansiyası olmaqla 4 məhkəmə orqanı və həmin məhkəmələrdə 20-dən artıq hakim fəaliyyət göstərir. Məhkəmələrdən üçü regional məhkəmələrdir, onların yuridiksiyası 14 rayonu əhatə edir. Şəki məhkəmə kompleksinin, Oğuz, Qəbələ və Zaqatala rayon məhkəmələri üçün inzibati binaların tikilib istifadəyə verilməsi, ən informasiya texnologiyaların ən son nailiyyətlərinin həmin inzibati binalarda tətbiqi məhkəmələrin öz yüksək statuslarına uyğun iş şəraitlə təmin olunmasına gətirib çıxartmışdır. Eyni zamanda məhkəmə qərarlarının icrası işi də təkmilləşdirilmişdir.
məhkəmə qərarlarının icrası qrup və bölmələrinin bazasında şöbələr yaradılaraq onların statusu artırılmış, məhkəmə qərarlarının icrasına yönəlmiş əlavə təsir vasitələri qanunvericiliyə daxil edilmiş, eyni zamanda məhkəmə qərarlarının icrası işinə daha səmrəli və operativ nəzarətin təmin olunması, icra məmurlarının fəaliyyətinə şəffaflığın təmin olunması məqsədi ilə elektron icra sistemi tətbiq olunur. Eyni zamanda cəza siyasətinin humanistləşdirilməsi istiqamətində həyata keçirilən köklü islahatlar nəticəsində qanunvericilik edilmiş dəyişikliyə uyğun olaraq artıq məhkəmələrimiz tərəfindən yeni cəza növü olan azadlığın məhdudlaşdırılması cəzası və elektron qolbaqlarının tətbiqinə başlanılmışdır. Azərbaycan Respublikasının müstəqil dövlət kimi əlbəttə tarixi çox da digər dünyanın müstəqil dövlətləri ilə müqayisədə uzun deyildir. Hələ 30 ilə çatmır. Lakin buna baxmayaraq, digər sahələrdə olduğu kimi məhkəmə hüquq sahəsində də ölkəmiz çox böyük uğurlara imza atmışdır və bu uğurlar mötəbər beynəlxalq təşkilatlar tərəfindən qeyd olunur, yüksək qiymətləndirilir. Hətta nailiyyətlərimiz dünya dövlətlərinə müsbət təcrübə kimi tövsiyə olunur. Sözsüz ki, ədliyyə sahəsində, ümumiyyətlə məhkəmə hüquq sistemində əldə edilmiş bu nailiyyətlər dövlət başımız cənab İlham Əliyevin ədalət mühakiməsinin səmrəliyinə və Azərbaycan ədliyyəsinə göstərdiyi hər tərəfli diqqət və qayğının, etimadın nəticəsidir. Məhz cənab prezidentimizin siyasi iradəsinə uyğun olaraq və onun rəhbərliyi altında həyata keçirilmiş mütərəqqi islahatların nəticəsidir ki, Azərbaycan ədliyyəsi bugün bu dərəcədə inkişaf edə bilmişdir. Və regionumuzun ədli işləri də hörmətli cənab nazirimiz Fikrət Məmmədovun rəhbərliyi altında dövlət başçımızın bu diqqət və qayğısına, onun etimadına layiq olmaq üçün bundan sonra da öz üzərlərinə düşən vəzifələri ləyaqətlə icra etmək əzmindədirlər. Mən eyni zamanda fürsətdən istifadə edib ARB televiziya kanalına bizim ədli orqanları ilə sıx əməkdaşlıq üçün eyni zamanda Azərbaycan ədliyyəsinin 100 illiyi ərəfəsində Şəkinin ədli orqanları tərəfindən həyata keçirilən tədbirləri mütəmadi və ardıcıl şəkildə geniş işıqlandırdığına görə bu televiziya kanalının rəhbərliyinə və bütün kollektivinə Şəkinin, regionumuzun ədli işləri adından dərin minnətdarlığımı bildirirəm. Azərbaycanın və Gürcüstanın sərhədyanı ərazilərində kənd təsərrüfatı bitkilərinin zərərvericilərinə qarşı bioloji mübarizə üsullarının tətbiqi layihəsi bu dəfə qax fermerləri ilə müzakirə olunub. Tədbirdə 50-yə yaxın təsərrüfatçı iştirak edib. Mütəxəssislər qaxlı fermerlərə zərərverici və xəstəliklərin inkişaf mərhələlərinin düzgün təyin edilməsi və bu sahədə aşkarlanan müxtəlif növ zərərli həşəratların zərər vurma səviyyəsinin müəyyən edilmə üsullarını izah ediblər. Bununla yanaşı tədbirdə ekoloji təmiz fermer təsərrüfatlarının yaradılmasının İqtisadi səmərəliliyi haqqında ətraflı məlumatlar verilib və ekoloji təmiz kənd təsərrüfatına üzvi gübrələrin yerli şəraitdə hazırlanması və tətbiq üzrə təcrübə mübadiləsi aparılıb. Layihənin ekspertləri tərəfindən fındıq və tərəvəz istehsalında aqrotexniki qulluq qaydaları üzrə aşkar olunan nöqsanlar, xəstəlik və zərərvericilərin törətdiyi fəsadlar, müasir inteqrir bitki mühafizə işlərinə dair fermerlərə zəruri tövsiyələr verilib. Biz təlimlərdə fermerlərə kənd təsərrüfatı bitkilərinin, o cümlədən fındığın və tərəvəzin becərilməsində bioloji vasitələrin tətbiqi haqqında məlumat veririk. Layihənin əsas məqsədlərindən biri Avropa bazarına ekoloji təmiz fındıq məhsulunun istehsalıdır. Ekoloji təmiz məhsul istehsalçılarına sertifikatların verilməsi nəzərdə tutulub və məhsul Avropa bazarına Made in Azərbaycan brendi altında həyata keçiriləcəkdir. Bizim bir neçə ildir dalbadal təlimlərə cəlb ediblər. Çox şükürlər olsun ki, fındıqlarımızdan analiz aldılar və məlum oldu ki, bizim fındıqlarımız tam ekoloji təmiz fındıqdır və bu il biz sertifikatlar əldə edirik. Çox sağ olsunlar rəhbərlər. Bu sertifikatlar vasitəsilə Made in Azərbaycan rəngi altında biz fındığımızı indi Almaniyaya satacaq. Bu da bizim üçün böyük şərəfdir ki,
biz dünyaya Azərbaycanı bir daha öz fındığımızla, öz məhsulumuzla tanıdacağıq. Şamaxıda gələcək scout liderləri üçün liderlik məktəbi təlimləri həyata keçirilir. Tədbirin rəsmi açılışında Şamaxı rayon icra hakimiyyətinin və Şamaxı rayon gənclər və idman idarəsinin nümayəndələri də iştirak edib. Təlimlər Amerika Birləşmiş Ştatları səfirliyinin icma quruculuğu təşəbbüsləri proqramı çərçivəsində həyata keçirilən scout gələcək nəslin lideri adlı layihə çərçivəsində keçirilir. Təlimlərin təşkil olunmasında həm təcrübəli scoutlar, həm də layihədə gələcəkdə lider kimi çıxış edəcək yeni scoutlar iştirak edirlər. Ümumilikdə təlimlərə 30 nəfər iştirakçı qatılıb. İlk gün tanışlıq və komanda oyunları təşkil olunub. Daha sonra isə iştirakçılar patrullara bölünərək fəaliyyətə davam ediblər. Bütün scout düşərgələrində olduğu kimi burada da günün sonu açıq havada tonqal ətrafında müxtəlif oyunlar oynamaqla və mahnı oxumaqla yekunlaşıb. Bir növ simulativ oyun xarakteri daşıyır. Biz onlara necə uşaqlarla işləməyi, scout metodlarını öyrənirik. Çünki bildiyimiz ənənəvi üsullarda uşaqlar üçün çox darıxdırıcı olur. Onlar öyrənməkdən çətinlik çəkirlər. Biz isə onlara scout metodu olan edərək öyrənməyi öyrədirik. Yəni ki, biz praktikada nəzəri deyil, praktiki olaraq öyrətmiş oluruq. Məmnunam ki, bu layihəyə qatılmışam. Düzdür, bizim Salyan rayonunda öncə illər bundan əvvəl olub, yəni bu layihə sadəcə olaraq indi fəaliyyət göstərmir. Yəni biz yenidən öz rayonumuzda, ən əsası da öz məktəbimizdə yaratmaq istəyirik uşaqlardan ibarət. Ki uşaqlar üçün daha əyləncəli olsun, yay tətillərində daha əyləncəli tətil keçirmək üçün bunu təşkil etmək istəyirik, qruplar yaratmaq istəyirik. Öyrənirik və onu da biz gedirik gənclərə və şagirdlərə, onu biz göstərəcəyik və onu inkişaf edəcək. Yəni, burada intellektdir, yəni gücdür, bacarıqdır, bu vətənpərvərlikdir, bunu aşılayan bir deyək belə bir işdir. Burada əslində, deməli, təlim metodlarından göründüyü kimi, burada əsas interaktiv təhsil metoduna daha çox üstünlük verilir, əyləncə və təbii ki, bu da uşaqların həm əqli inkişafına, həm də fiziki inkişafına təsir göstərir, müsbət təsir göstərir. Və sonda sabah rayonlarda gözlənilən hava şəraiti ilə bağlı məlumat açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, rayonlarda noyabrın 21-də hava şəraiti əsasən yağmursuz keçəcək. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, lakin axşama doğru bəzi yerlərdə yağış yağacağı gözlənilir. Bəzi yerlərdə yağışın intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı da var. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 6-9, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, şaxda gündüz 1-5 dərəcə isti təşkil edəcək. Nazirlik həmçinin noyabrın 21-dən 25-nə dək ölkə ərazisində gözlənilən hava şəraiti ilə bağlı xəbərdarlıq da edib. Belə ki, rayonlarda noyabrın 21-i axşam şimal və qərb rayonlarından başlayaraq noyabrın 25-nə dək hava şəraitinin qeyri-sabit keçəcəyi gözlənilir. Belə çatdıracaqlarımız bunlardan ibarət idi. Sağlıqla qalın.